Hər kəs salam dostlar, mən Məhəmməd, bugün sizlərlə birlikdə yepyeni bir video ilə qarşıdayam dostlar. Bugün sizlərlə birlikdə kart açılımı videosu çəkirəm. Dostlar, nə vaxtdan kart açılımı videosu gəlmirdi, mən də buna özə bir dənə kart açsam. Neçə gündür ki, hər gün video atıram. Buna görə mən bir saniyənizi ayırıb bir dənə like atsanız çox sevinərəm dostlar. Sabah da video gələcək, sabah da kart açılımı videosu gələcək. Bir də yorumlarda yazsınız ki... Yorumlarda yazsınız ki, kanalımızı nə oldu reklam edəsin. Kanalımız ayın 15-i reklam olunacaq. Ayın 15-i reklam olunacaq. Sabah video atacağım. Sonra ondakı videoda da sizin kanalınızı reklam edəcəm. Bu videonu axıra qədər izləyin dostlar. Təkcə onu istəyirəm. Və dostlar, bir də ki, indi bu videoda görək hansı kartlar çıxacaq. Bir də video fikirləriniz varsa, karta aid video fikirləriniz varsa yazmağı unutmayın. Başlayaq. Bunu belə açam nəyə bitirsə. Belə açam. Çox gözəl kartlardır bunlar. Muhammed Salah çıxdı dostlar. Muhammed Salah. Doğrudan da yaxşı kartlardır bunlar. Alex Witzel. Muhammed Salah. Baxın yenidən. Niyə odaklanır? Bu yaxşı. Işıq verə bilən. Nəsə, yaxşı odaklamadı. Alex Witzel, Emre Mor çıxdı. Biraz bunu... Hə, belə yaxşıdır. Alex Witzel, Emre Mor, Türkiyəlilər çıxdı. Emre Mor. Burak Yılmaz, ən sevmədim. O, Salah yenə çıxdı. Doğrudan da mən bu qədər yaxşı qart çıxacağını gözləmirdim Muhammed Salah. Viktor Fitzner. O, Mateo Kovac çıxdı. Sonuncu qart. Nəsə Belçikada gördüm. Bu Lukaku ola bilər. O, kim çıxdı? Jan Vertonghen. Dostlar... Gördüyünüz üzərə bu kartlar çıxdı. Məncə yaxşı kartlar çıxdı. Yəni, gördüyünüz üzərə çox gözəl kartlar çıxdı. Gözləmirdim belə çıxsın. Amma doğrudan da yaxşı kartlar çıxdı. Gəlin, keçə bu hansı kartlar çıxıb, ona keçə bu. Muhammed Salah. Muhammed Salah. Jan Vertonghen. Bəli, dostlar. Jan Vertonghen. Deyəmirəm də oyuncunun adı. Mateo Kovacic, Burak Yılmaz, Emre Mor, Alex Witzel, bunlar Viktor Fitz. Viktor Fitzcehir. Viktor Fitzcehir. Ama belə idi. Oo, orxası da zordu. Arxa, yəni... Arxa dizaynı da bomba kimi. Bu kartlardan mütləq alın dostlar. Çox gözəl kartlardır. İçlərindən yaxşı oyuncular çıxır. Yəni videomuz bura qədərdir. Aşağıdan videomuza saniyənizi ayırıb like atsanız çox sevinirəm dostlar. Bugün belə kartlar çıxdı. Yəni əgər yeni kart açılımı istəyirsinizsə bu video sizlərdən 50 like cəmi istəyirəm. Çünki əvvəlki videolarımız 200-300 like alır. Buna 50 like istəyirəm. Bəli dostlar, videomuz bura qədərdir. Altdan videoya like atıb kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.